Salam dəyərlı müəllimlər, mən Müəllimlər Tədris Mərkəzinin İbtidai sinif ixtisası üzrə riyaziyyat müəllimi Ülkər Əlizadə. Bu videoda sizinlə Təhsil Nazirliyinin Miq çərçivəsi əsasında tərtib etdiyi model sualların izahına baxırıq. Videonu sona qədər izləməyi və fikirlərinizi bizimlə bölüşməyi unutmayın. Videonu ətrafınızda Miq imtahanına hazırlaşan müdəbbimlərlə də paylaşaraq onların da bu videodan faydalanmasına dəstək ola bilərsiniz. İmtahan gününə qədər hər həftə Zoom dərsi keçiriləcək və video materiallar atılan qrupumuza qoşulmaq üçün ekranda görünən nömrə ilə 070 611 33 03 nömrəsi ilə əlaqə saxlaya və ya WhatsApp üzərindən yaza bilərsiniz. Yaxın günlərdə açılacaq sınaq qruplarımıza da qoşulmaq üçün bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. Başlayaq ilk sualın izahı ilə. Rəqəmləri müxtəlif olan 3 müxtəlif 3 rəqəmli ədədin cəmi 2227-dir. Bu ədədlərdən kiçiyi ən azı nəçə ola bilər? 3 rə üç rəqəmli ədəd üçün yer ayırdıq. Kiçiyinin ən az qiyməti istənilirsə, digərlərini biz şərtlərə uyğun olan, verilmiş şərtləri ödəyən ən böyük qiymətlər götürməliyik. Şərtlər hansılardı? Rəqəmlərin müxtəlif şərti var və bir-birindən fərqlidir. Yəni üç müxtəlif üç rəqəmli ədəddir. Ən böyük rəqəmləri müxtəlif üç rəqəmli ədəd 987-dir. Artıq bunu bir dəfə istifadə etmişiksə, eyni ədədi yenidən istifadə edə bilmərik, çünki üç müxtəlif ədəd verilirsə. Növbəti olur 986. M bü rəqəmləri müxtəlif olan və bir-birindən müxtəlif olan ıı, növbət ədəd oldu 986. Ümumi olaraq üç ədədin birlikdə cəmi 2227dirsə, biz digər ədədi tapmaq üçün 2227-dən bu iki ədədin cəmini çıxmalıyıq. İki ədədin cəmi eləyir 1973. 2227-dən də 1973-ü çıxdıqda cavab eləyir 254. Deməli 3-cü Kiçiyi ən az neçə alətlərdən kiçiyi ən az neçə olar? Olar 254. Cavab oldu D variant. 22-ci testə baxaq. Bal ilə dolu qabın, bal ilə birlikdə kütləsi 12 kq-dır. Balın 1/4 hissəsini götürdükdən sonra qalan bal qabla birlikdə 8 kq oldu. Əvvəlcə qabda neçə kq bal var idi? Burada şərtlərdə bir qabın teksi var. Bir də qabın tərkibində olan verilən maddəyə onun məsələn bal verilir, su verilir, süd verilir. Hal-hazırdakı testdə bal verildiyi üçün boş qabın kütləsini x götürsək, qabın tərkibində olan balın da miqdarını y götürürük. Ümumiyyətlə bal ilə dolu qabın birlikdə kütləsi olur x + y = 12 kq. Bu qab tam dolarkən balın tərkibidir. Tam dolub və tərkibində nə qədər bal var, onun çəkisi ilə birlikdə qabın da çəkisi 10 kq verir. Balın 1/4 hissəsini götürdükdən sonra 1/4 hissəsi götürülübsə, yəni yoxdur hal-hazırda balın 1/4 hissəsi qabda yoxdur. Bu zaman neçə hissəsi qalmış olur? 3/4 hissəsi. Yəni tənliyi Qabın dolu olan hissəsinə əsasən qüruruq ki, x + 4/3y = 8. Sistem tənliyimiz hazırdı. Alt-alta çıxsaq, x-lər gedəcək. Qalır y - 4/3y = 1/4y = 2-y də bərabərdir 2 * 4 eləyir 8. y-i tapdıq 8 bizdən əvvəlcə qabda neçə kiloqram bal var idisə, yəni balın miqdarı istənilsə, balı da y ilə işarə etdiyimiz üçün elə cavabımız olur 8 kq. A bəndidir. Davam edirik 23-cü sualla. Mağazada olan kartofun 8/3 hissəsinin 6/5 hissəsi satıldı. Mağazada 99 kq kartof qaldığı məlumdursa, əvvəlcə neçə kq kartof var idi? Əvvəldə neçə kq kartof olduğu bilinmir. Deməli biz onu tapmalıyıqsa onu məçhul olaraq götürə bilərik. Olsun x qədər kartof var. Bu kartofun 8/3 hissəsinin satılan hissəsi 8/3 hissəsinin 6/5 hissəsidir. Şərtləri bir-bir yazıram. Satıldı. 8/3 hissəsi nə deməkdir? Yəni x-in 8/3 hissəsi, bu da 8/3 x eləyir. Ədədin hissəsinin tapılmasıdır. 8/3 x-in də 6/5 hissəsi satılıb. Vururuq yenidən 6/5-ə. İxtisarlar apara bilərsiz. Eləyir 16/5x. Yəni ümumilikdə x qədər kartof var idisə, onun 16/5 hissəsi satılıb. Hansı hissəsi qalıb? Qalan hissəni tapmaq üçün də ümumi kartof sayına, yəni x-dən 16-da 5-i çıxırıq. Bu da eləyir 16-da 11x. Qalan hissə 16-da 11x-dir. Həmin qalan hissəni çəki olaraq da bizə verilib ki, 99 kq kartof qalıb. Hər iki tərəfi bir-birinə bərabər eləyirik: 16-da 11x = 99-a. Yəni ümumi kartofun 16-da 11 hissəsi qalıb, bu da 99 kq-a bərabər eləyir x 99, aparsaq, = 99 * 11də 16. İxtisarlara aparsaq, 9 ilə 11 ixtisar gedir. 99 ilə 11 ixtisar gedir. 9 * 16 bu da eləyir 144. Cavab olur C bəndi 144 kq. Elə kartofun çəkisi istənilsə, kartof da biz x ilə işarət etmişdik deyə cavabı elə 144 götürürük. Növbəti suala baxaq, 24-cü suala. Axma sürəti saatda 7 kilometr olan çayda katerin çayın axınına qarşı olan sürəti çayın axını ilə olan sürətindən 2 dəfə azdır. Katerin çayın axını istiqamətində 3 saata getdiyi yolun uzunluğunu tapın. Çayın sürəti verilib, V çay bərabərdir saatda 7 kilometr. Sürət üstünlərini yadımıza salaq ki, axın ilə değildikdə sürətlər toplanıb, axına qarşı değildikdə isə sürətlər çıxılırdı. Sürətlər dediyimizdə nə nəzər tutulur? Katerin sürəti ilə çayın sürəti toplanır. Bu olur axın ilə sürət. Axına qarşıda isə katerin sürətindən çayın sürəti çıxılırdı. Məsələnin şərtində verilib ki, katerin çayın axınına qarşı olan sürəti, yəni V axına qarşı, axın ilə olan sürətdən 2 dəfə azdır. Bu nə deməkdir? Axın ilə olan sürət 2 axına qarşı olan sürətə bərabərdir. Həmin e, ifadədə biz atsək ifadəni axın ilə olan sürət əvəzinə katerin sürəti ilə çayın sürətinin cəmini yazaq. Axına qarşı olan sürət əvəzinə də katerin sürəti ilə çayın sürətinin fərqini yazaq. İfadəni həll eləsək tənlik formasında 2-ni vursaq mötərizə içərisinə 2V kater - 2V çay eləyir. İndi katerin sürətlərini bir tərəfə, çayın sürətlərini digər tərəfə keçirsək olacaq 3v çay bərabərdir v kater. Yəni katerin sürəti çayın sürətindən 3 dəfə çox olur deməkdir. Biz biz burada katerin sürətini də tapa bilərik, çayın sürətini də tapa bilərik. Çayın sürəti verilib, 7-dir. İndi bunu əsasən katerin sürətini tapsaq, elə 3 vurax 7, yəni 21 saatda 21 kilometr. Bu oldu katerin sürəti. Katerin çayın axını istiqamətində 3 saatda getdiyi yol istənilir. Axın istiqamətində gedilən yolu tapmaq üçün çayın sürəti ilə katerin sürətini toplayıb zamana vurub bərabər eləyirik gedilən yola. İndi həmin bu ifadədə verilənləri yerinə qoysaq, çayın sürəti saatda 7 kilometrdir, şərtdə yuxarıda qeyd etmişik. Bunu yerinə 7, katerin də sürətini 21 qoysaq, vurur cəmliyə vururuq 3-ə. Yəni 29-u da 3-ə vursaq eriyir. 28 3-ə vurduqda 84 kilometr eləyir. 7 ilə 21-i cəmləsə 28 vurax 3 84 kilometr. Cavab oldu A bəndi. Ayrarlılıqda katerin sürətini tapdıq, çünki çayın sürəti verilib və sonda da axın ilə dediyi üçün axın ilə gedilən yol düsturundan katerin sürətlə çayın sürətini cəmləyib zamana vurduq və bu bizdə axın ilə gedilən yol oldu. Axına qarşı gedildikdə katerin sürətindən çayın sürətini çıxıb zamana vurub bərabər eləyirik gedilən yola. 24-də variant oldu A variantı. 25-ci suala baxaq. Ədədi 11-ə böldükdə natamam qismət 101, qalıq isə mümkün qalıqların ən böyüyünə bərabərdir. Bu ədədi tapın. Ədədi bilmirik. X-dən işarə edirəm. Hansı məculla, hansı ədədlə işarə eləyə bilərsiniz? İstəsəz eləyə bilərsiniz. Məsələn, x-də işarə etsəm, x/11. 11-ə böldükdə deyirsə, 11 bizdə bölən olur. Bərabər elirik natamam qismət 101, qalığı isə mümkün qalığın ən böyüyü. Bunu necə tapırdıq? Qalıqlı bölmə dərsinin yanan yadımıza salsaq, mümkün qalıqların ən böyüyü dedikdə böləndən 1 çıxmalıdır. Deməli, burada bizdə ən maksimal ola biləcək qalıq 10-dur. Yazdıq 10-nu. Artıq bölənəni tapmaq üçün qalıqlı bölmənin standart düsturudur. Bölənəni tapmaq üçün natamam qisməti bölənə vurub üzərinə qalığı əlavə etməliyik. 101-i 11-ə vurub üzərinə 10 əlavə etdikdə cavab eləyir 1111 vur üstəgə 10 eləyir 1121. Cavab variantımız olur B bəndi. Davam eləyək növbəti sualla. Geyd digər tərəfə keçirdə. 26-cı suala baxırıq. 26-cı sual ifadədir. İfadəni ilk olaraq İfadədə hansı hissələr hesablanır? Mörtəzənin içərisi, sonra vurma, bölmə hansı ardıcıllıqla verilirsə, ardilə də toplama, çıxma o da hansı ardıcıllıqla verilirsə. Əgər mötərizə içərisində də vurma bölmə və ya toplama çıxmadan hər hansı biri varsa, yenə həmin ardıcıllıqla birinci vurma bölmə, sonra toplama çıxma olunur. İfadəni yenidən köçürmürəm. Sadələşmiş formada yazsaq 1867 - 894-ü 3-ə bölürük, çünki mötərizə içərisində qeyd etdi ki, birinci vurma bölmə ed edilməlidir. E, hansı varsa əgər onlardan. Bölmə olduğu üçün 894-ü 3-ə bölürük. Eləyir 298. Vuraq 304 çıxaq ifadə olduğu formada yazırız. Bu hissəni vurmanı, e, yəni 46444-ü 2-yə də vurub elə daha da sadələşdirib də yaza bilərsiz. Elə birbaşa ifadəni köçürdüm. İndi isə qaydamız necə idi? Birinci mötərizənin içəri su həll olunur. Yəni 1867-dən 298-i çıxdıqda eləyir 1569. Vuraq 304 çıxa 46444 vuraq 2 Bu hissələri sadəlləşdirsə 1569u 304ə vursaq rəqəmlər, ədədlər sizə böyük görünə bilər, amma imtahanda kalkulyatordan istifadə etməyə icazə olduğu üçün rahat formada həll eləyib tapa bilərsiniz. Ümumi olaraq cavab variantımız eləyəcəyəm, elə birbaşa yazıram 384088. Hesaplatsaz görəcəksiz ki, elə bu hissə eləyir 92888. Çıxır alınır 384088. Cavab oldu B bəndi. Əsas bilməyimiz lazım olan mötərizə, vurma, bölmə, toplama, çıxma. Bu ardıcıllığa davam eləməliyik. Vurma və bölmədən hansı, hansı ardıcıllıqla verilsə, hansı birinci verilsə, onu. Eyni qaydada toplama, çıxmada hansı birinci verilsə, onları ardıcıllıqla davam eləyirik. Keçək 27-ci suala. A ədədi B-dən 3 dəfə böyük, C-dən 2 dəfə kiçikdir. Müqəssəsəsinə aşağıdakılardan hansı uyğun gəlir? A ədədi B-dən 3 dəfə böyükdür. Belə yazaq. C-dən də 2 dəfə kiçikdir. B-dən 3 dəfə deyirsə, vurma üçü, yəni dəfə dediyi üçün 3-ə vurmalı. Onun üçün vuraq 3 üç yazdım. 2 dəfə kiçikdir dediyi üçün bölə 2 yazıram. Artıq bu ifadədən də hazırdır ki, A bərabər eləyir 3b-yə b a da bərabər eləyir 2c-yə. İfadə olaraq yaza: a = 3 * b, 3b o da bərabərdir c / 2. Yəni b a b-dən 3 dəfə böyük olduğu üçün b-nin qiymətini 3-ə vurduq, c-dən 2 dəfə kiçik olduğu üçün c-nin qiymətini 2-yə böldük. Görək hansı variantda uyğun gəlir? B variantı. B variantına uyğun gəldi. Cavab 28-ci suala baxırıq indi. Məktəbli oğlan 4 dəftər və 6 karandaşə cəmi 4 manat 70 qəpiy, məktəbli qız isə 4 dəftər və 10 karandaşə cəmi 5 manat 70 qəpiy pul xərcləmişdirsə, dəftərlərin qiymətini tapın. Dəftər var və karandaş var. Fərqli məxullarla işarə etsək, dəftər olsun x, karandaş olsun y. 4 dəftər və 6 karandaş deyirsə, bir dəftər x qiymətindədirsə, yəni x manatdadırsa və ya x qəpi formasına deməyə elə birbaşa 4 manat 70 qəpi veribsə hamısını çevirirəm qəpiyə. Bu elə 470 qəpi. 1 manat 100 qəpi olduğu üçün 4 manat elə 400 qəpi və üzərinə də 70 qəpi gəlir, olur 470 qəpi. Yəni 4 dəftər və 6 karantaşa 4x + 6y = 470. 4 dəftər və 10 karantaşa 4x + 10y = 570. Bu da 5 manat 70 qəpi idi. Qəpiyə çevirdik elədi 570 miə 4x + 6y yazdık çünki bir dəftərin qiyməti x-dirsə 4 dəftər olacaq 4x. Bir karandaşın qiyməti y-dirsə 6 karandaş olacaq 6y. Eyni qayda ilə ikinci tənliyi də yazıb sistem tənliyi yaratdıq. Alınmış tənlikləri alt-alta çıxsaq görürük ki x-lərin əmsalları eynidirsə deməli x-lər gedəcək. Olur, böyükdən kiçiyi də çıxa bilərsiz. Yəni ikinci tənlikdən birinci tənliyi çıxa bilərsiz. Əgər mənfissiz çaşdırırsa amma ilə 1-dən də 2-ni çıxsaz, hər tərəfdə mənfi olduğu üçün müsbətləşmə yaranacaq. Olacaq 4y = 100-ə y də bərabərdir 25. y nəyin qiymətidir? Karandaşın, bir karandaşın qiyməti 25 qəpi idi. Bizdən amma dəftərin qiyməti istənildiyi üçün gətirib y-nin yerinə hansı tənlikdə qoymaq istəyirsiniz? Daha rahatsız orada qoya bilərsiz. y-nin yerinə 25 qoysaz, x-in cavabı eləyəcək 80 qəpi. Yəni cavab olur C bəndi. Bir dəftərin qiyməti olacaq 80 qəpi, bir karandaşın da qiyməti olacaq 25 qəpi. Davam eləyə 29-cu sualla. Aylanın yaşı Nəzirinin yaşının 1/2 hissəsindən 2 vahid azdır. Ayla il, Ayla 8 il əvvəl, Nəzrin isə 10 il sonra anadan olsaydı, Aylanın yaşı Nəzrinin yaşından 2 vahid çox olardı. Nəzrinin yaşını tapın. Deməli 2 şəxs var, Ayla və Nəzrin. Bu formada yazacağam ki, müəyyən il sonra artım olarsa və ya əvvəlki ilədək əvvəlki il olarsa, alt-altı olaraq yazmaq daha rahat görəcək. Tənlikdə bu nəsə daha rahat quracaq. Aylanın yaşı Nəzrinın yaşının 1/2 hissəsindən 2 vaid azdırsa. Nəzrinın yaşı x olsa, Aylanın yaşı olacaq 1/2x - 2. Baxın, kiçik olan hissə üzərində əməliyyatları yerinə yetirdim. 1/2x - 2 oldu. İndi Aylə 8 il əvvəl doğulsaydı, əsas fərq olan, yəni çaşdırılacaq hissə budur ki, birində 8 il əvvəl deyir, birində isə 10 il sonra deyir. Belədir. Təsəvvür edək ki, bizim hal-hazırda 20 yaşımız varsa, 20 yaşdan 8 il əgər 8 il əvvəl doğulsaydı 28 yaşımız olacaqdı. Yəni əvvəl doğulduqda yaş daha da çox olacaq. Yaş artımı çox olur. 8 il əvvəl dediyi üçün aylanın yaşının üzərinə 8 gəlməli. Aylanın yaşda 1/2x çıx 2-dir. Bunun üzərinə 8 gəlirik. Nəzrinin yaşı isə xdir. Bu 10 il sonra doğulsaydı, yəni hal-hazırda da 20 yaşı varsa, 10 il sonra doğulsaydı 10 yaş olacaqdı. Yəni 10 yaş kiçik olacaqdı. Bunun üçünə çıxırdıq. 10 il sonra dediyi üçün x - 10 olur. Bu müəyyən illər dəyişiklik olduqdan sonra Aylanın və Nəzrinin yaşları idi. İndi Aylanın yaşı həmin bu dəyişiklik olduqdan sonra Aylanın yaşı Nəzrinin yaşından 2 vahid çox olardı. Aylanın yaşı çoxdusa Nəzrinin yaşının üzərinə biz 2 gəlməliyik. Çünki az olan tərəfə tərəf üzərində əməliyyatlar edib və tənliyi də bir-birinə bərabərləşdirməliyik. Bu hissəni sadələşmiş formada yazıram. 1/2x + 6 = x - 10 + 2. Yəni nəzrinin yaşı x - 10 idi, üzərinə də 2 gəldi, tənliyi də bərabərləşdirdik. Sadələşdirək 1/2x + 6 = x - 8. Məculları bir tərəfə, məlumları digər tərəfə keçirsək, 1/2x = 14. x də bərabərdir 14 * 2, yəni 28. Biz burada x-in qiymətini tapmışıq. Elə x-in qiyməti də istənir bizdən. Çünki Nəzrinin yaşı istənilirsə, Nəzrinin yaşı olur 28x. Çünki biz Nəzrinin yaşını x ilə işarə etdiyimiz üçün elə x-in qiymətini də 28 tapdıq, cavab olur D bəndi. Əgər Aylanın yaşı istənilərsə, 28x-in yerinə 28-i gətirib qoyuruq. 1/2x çıx 2-də Aylanın yaşını da tapırıq. 30-cu sualla davam eləyək. 30-cu sualımız mürəkkəb tənliklərə aiddir tənliyi yenidən köçürmədən elə bu tənliyi üzərində izah etməyə çalışacağam. Yəni ilk hissəsini. Deməli, mürəkkəb tənlikləri həll eləyərkən biz məcburə doğru getməliyik. Məchul hardadır? Baxın, işarə etdim. Həmin bu məcfula doğru, mötərizənin içərisinə doğru getməliyik də, çöldəki ifadələri ilk olaraq etməliyik. Yəni ilk olaraq toplamanı həll etsək, biz məchul olaraq bu hissəyə bir məchul kimi baxsaq, bölmə ilə birlikdə, mötərizələrlə birlikdə məchul kimi baxsaq. x + 12 = 17-dirsə, biz burdan x-i tapmaq üçün 17-dən 12-ni çıxırıq. Yenidən yazım ifadəni. Mən tam formada yox, çıxılmış formada yazacam. Burax 4 - 7 / 9. Bu hissəyə biz məçhul kimi baxdıq. Bərabər eliyəri 17 - 12, yəni 5-ə. Bu müsbət 12 idi deyə Örtə, ə, bərabərliyin digər tərəfinə keçdikdə artıq mənfiləşəcək. Yəni 17 - 12 olacaq. Əsas şərt nəyə baxmalı idiq? Bir dəqiqə ekran təmizləyək biraz buranı. Yəni məchula doğru getməliyik, xə doğru getməliyik deyə kənar ifadələri birinci həll etməliyik. Yenə eyni qayda ilə məchul olan hissə olsun bu hissə. Özümüz üçün x yazmıram bura, y yazıram. Yəni buranı özümüz üçün bir məchul götürürük. Bu zaman bölək 9 kənarda qalır. Məchul götürdüyümüz hissəni yenidən yazıram. Burax 4 - 7 Mörtəzələri də mütləq itirməmək lazımdır, çünki bir-bir mörtəzələr açaraq davam eləyəcək. Bərabərdir y bölək 9 bərabərdir 5 ifadəsində y-ni tapmaq üçün 5-i vururuq 9-a. Eləyir 45. Artıq bu bizim ifadəmiz, bu tənliyimiz bərabərdir 45-ə. İndi ilk mörtəzəni açsaq, birinci mörtəzəni açsaq hər tərəfdən olacaq iki mörtəzəli vuraq 4 + 5 * 4 - 7 = 45-ə. Bu hissədə artıq biz yenə çıxma 7-ni, yəni sondakı ifadəni ilk olaraq etməliyik. Buranı götürsək məchul olduğu kimi qalır burax 4 + 5 * 4 = eləyirik. Biz həmin bu xətt çəkdiyim hissəni məçul götürmüşük, yəni y olaraq götürmüşük. y - 7 = 45-də y-ı biz tapmaq üçün 45-in üzərinə 7 gəlməli, eləyir 52. İndi yenə sadələşdirərək davam eləməliyik tam içəridəki x-ə doğru. Məçul götürürük növbəti mötərizənin içərisini. Bu dəlidir 3x - 7 * 4 + 5 = bu hissəni məçhul kimi işə bu y-ni y, y sizə çaşdırmasın sadəcə məçhul olaraq işarə etmişəm hansı nə formada istəsəniz işarə eləyə bilərsiniz x işarə etmədim ki çünki tənliyin özündə də x var o hissəni məçhul götürərək yəni bunu bilməliyik ki O hissə məçuldusa, artıq ifadəni tənliyi tapmaq üçün y vurax 4 = 52 olur. Daha sadələşmiş olur, daha mürəkkəb yox, daha sadə tənlik formasına gətiririk. Sonra bir-bir ifadələri həll etdikcə, mötərizələri açdıqca ə, tənliyimiz daha da sadələşir. Y-ni tapmaq üçün 52-ni 4-ə bölməliyik. Bu da eləyir 13. Növbəti məçul olan hissə mötərizəni baxın, unutmamaq lazımdır. Növbəti mötərizəni açsaq, olacaq 3x - 7 * 4 + 5 = 13-ə. + 5 ifadəsini ilk olaraq həll etməliyik. Bunun üçün də vurma ilə mötərizəni birlikdə məchul götürürük. y + 5 = 13düsə, biz y-ni tapmaq üçün 13-dən 5-i çıxmalıyıq. Bu y də 3x - 7 * 4-dür. 13-dən 5-i çıxdıqda eləyir 8. Davam eləyir, artıq daha sadə formdadır. 3x - 7 = 8 / 4 edir 2. Sonuncu mötərizəndə artıq açmışıq. İndi bu x-ə doğru gedirik. 3x = 2 + 7 edir 9. x də bərabərdir 9 / 3 elədi 3. Deməli cavabımız oldu 3. C bəndidir. Növbəti sualla davam eləyək. 31-ci testə baxırıq. Bərabərsizliyin natural həllərinin cəmi istənilir. Bərabərsizliyi yazırıq. Bu nə deməkdir? Bunu oxuyarkən də belə oxuyuruq ki, 2x - 17 3-dən böyük, 13-dən kiçikdir. Və həll olunarkən içəridəki biz e, x-i tək formaya gətirməliyik. Yəni tək x qalmalıdır. Bunun üçün də -17-dirsə, digər tərəflərə keçəndə müsbət 17 olaraq keçir. O olur 3 + 17 2x burada 2x qalır çünki -17-ni biz digər tərəflərə keçirmişik. 2x > 3 + 17-dən < 13 + 17-dən. Bu 17-ni hər iki tərəfə keçirməli. Bunun üçün mənfidir, müsbət olaraq keçdi. Artıq bu hissədən -17 silinmiş olur. Tək qalır 2x. Bu 2x > 20-dən > 30-dan kiçik olur. İndi isə 2x nə deməkdir? 2 vuraq x deməkdir. Deməli hər tərəfi bərabərsizliyin hər tərəfini 2-yə bölməliyik. 20-ni 2-yə bölsək olur 10. 32-ni bu hissədə qaldı x 32-yə böldükdə oldu 15. Baxın, 2-yə böldükdə hər tərəf artıq 2x yox x olaraq yazmalıyıq. Deməli x-in qiyməti 10-la 15 arasında dəyişir. Bura hansı qiymətlər ola bilər? 11, 12, 13 və 14. 15 də, 11 də daxil deyil. Bizdən də bunların cəmi istənilirsə 25 25 cavab eləyir 50 də bənddir. Davam eləyək 32-ci sualla. Eyni anda və eyni istiqamətdə A məntəqəsindən yola düşən iki avtomobil arasındakı məsafə 5 saatdan sonra 60 kilometr oldu. Əgər avtomobillər A məntəqəsindən eyni anda və əks istiqamətdə yola düşsə Onlar arasındakı məsafə 3 saatdan sonra 330 kilometr olar. Sürəti çox olan avtomobilin sürətini tapın. İki şərti əsasən biz sürətin düsturunu qurmalıyıq, sürətin tənliyini qurmalıyıq. Bu iki şərt nədir? Birinci şərt baxın, ilk nöqtəyə qədər olan hissədir. Eyni anda eyni istiqamətdə deyilsə, eyni istiqamətdə olanda sürətlər çıxılıb zamana vurulmalıdır. Yəni V1 - V2 * T = bərabər eləyəri isə Görə hasilı verilib, ilk şərtdə nələr verilibsə onları qiymət olaraq yerinə qoysaq, sürətlər bilinmir. Elə V1, V2 ilə işarə edirəm. Vuraq T T əvəzində 5 saatdan dediyi üçün vuraq 5. Bərabər eləyirik S-in də qiyməti 60-dır. Bu bizim ilk ifadəmiz, ilk tənliyimiz də deyə bilərik. Növbəti ikinci şərt də isə yazılıb. İlk olaraq bunu sadəlləşdirək. V1 - V2 = 60 / 5 eləyir 12. Sadəlləşdirdi tan sürətlərdən ibarət olan bir tənlik yaraq, ə, qaldı. İkinci şərtimizdə isə eyni anda əks istiqamətdə deyilirsə, əks istiqamətdə olanda sürətlər toplanırdı və zamana vurulurdu. Gedilən yolu tapmaq üçün. Burada görək nələr verilib. Sürətlər heç birində verilmir. Deyilə V1 və V2 olaraq yazırıq uraq t t əvəzinə 3 saat dediyi üçün 3 bərabər eləyirik 330-a. Bu ifadəni də sadələşdirsək v1 + v2 = 330 / 3 eləyir 110. Artıq 2 dənə tənliyimiz var ki, sürətlərdən ibarət. Sistem tənlik yarada bilərik. V1 - v2-ni də bunun yanına yenidən yazıram. Baxın burdakı ifadəni sadəcə bura köçürdüm. Sistem tənliyi həll etmək üçün V2-lər istəsaz alt-alta toplaya da bilərsiz V2-lər və ya çıxa da bilərsiz. Çıxısaz qalacaq V1-lər gedəcək, V2 qalacaq. Toplasaz V2-lər gedəcək, elə V1 qalacaq. Alt-alta toplasa olacaq 2V1 = 122. Buradan V1 = 61. Deməli 1-in sürəti saatda 61 kilometrdir. Sürəti çox olan avtomobil istəyirsə, elə sürəti çox olan 61-dir. Digərinin sürəti də olur 49 kilometr. Çünki V1-in yerinə 61-i gətirib hansısa tənlikdə yerinə qoysaz, digərini də cavabını tapacaqsınız, 49. Və sürəti çox olan istənilirsə, 61-i götürürük. Cavab variantı olur A bəndi. Davam eləyək 33-cü sualla. Eni 15 desimetr, uzunluğu isə 20 desimetr olan düzbucaqlının perimetri, oturacağı 20 desimetr olan bərabəryanlı üçbucağın perimetrinə bərabərdir. Üçbucağın yan tərəfini tapın. Məsələnin həllinə başlamamışdan öncə perimetri yadımıza salırıq ki, hansı fiqur olur olsun, istənilən fiqurda perimetr bütün tərəflərinin, bütün kənar tərəflərinin cəminə bərabərdir. İlk olaraq düzbucaqlı deyilir. Bir düzbucaqlı çəkək, şəkil üzərində daha aydın başa düşəcəyik. Düzbucaqlının eni 15 desimetr, uzunluğu 20 desimetrsə, bu düzbucaqlının perimetrini tapa bilərikmi? Bəli, perimetr olur bütün tərəflərin cəmi. Düzbucaqlıda da belə deyirik ki, eni ilə uzunluğun cəmləyib 2-yə -hə vururuq. Çünki enindən də 2 dənədir, uzunluğundan da də 2 dənədir. Olur 15 + 20 * 2. Bu deyir 35 * 2, yəni 70. Deməli, düzbucaqlının perimetri 70 desimetrdir. İndi oturacağı 20 desimetr olan bərabəryanlı üçbucağın perimetrinə bərabərdir. Deməli bizdə növbəti bir bərabəryanlı üçbucaq var ki, onun da perimetri 70 desimetrdir. Sadəcə yan tərəfləri verilməyib, oturacaq verilib, oturacağı 20 desimetrdir. Buna əsasən biz yan tərəfləri tapa bilərik. Bərabəryanlı olduğu üçün hər iki tərəfə bərabər olaraq qeyd etdim. Üçbucağın perimetri ndə necə olurdu? Yan tərəflə bütün tərəflərin cəmləyidir x olaraq işarə etsək 2x + 20 eləyir. Perimetrdə düzbucaqlının perimetrinə bərabər olduğu üçün 2x + 20 bərabər edirik 70-ə. Burdan 2x = 50, yəni 70 - 20, x də bərabərdir 25. Üçbucağın bir tərəfinin uzunluğunu tapdıq ki, 25 desimetr. Yəni yan tərəfin uzunluğu. E, Əgər bizdən yan tərəf istənilir, cavab oldu B bəndi. 34-cü suala baxırıq. Bərabəryanlı trapesiyanın oturacaqları 20 sm və 12 sm, yan tərəfi isə 10 sm olarsa, bu trapesiyanın perimetrini tapın. Trapesiya çəkək. Bərabər yanlı dediyi üçün hər iki tərəfi bir-birinə bərabərdir. Verilənlə şəkil üzərində qeyd etsək daha rahat ə, misalı həll edə biləcəyik. Oturacaqlar 20 və 12 hissə. Deməli, balaca olan oturacaq 12-dir, böyük də 20-dir. Yan tərəfi 1 yan tərəfi verilib 10 sm. Artıq bərabər yanlı dediyi üçün digər tərəfi də olacaq 10 sm. Perimetrdə qeyd etdik ki, əvvəlki misalda bütün tərəflərin cəmidir. Hansı fiqur verilir, versin. Bütün kənar tərəflərinin cəminə bərabər eləyirik. Yəni həm oturacaqları, həm də yan tərəfləri cəmləsək, 10 + 10 + 12 + 20 bu da eləyir 40 52 trapeksiyanın perimetri oldu 52 sm. Davam eləyək 35-ci sualla. Aşağıdakılardan hansının simmetriya oxu yoxdur? Cavab variantı parallelogramdır. Gəlin bir-bir bütün variantları çıxarda-çıxarda davam eləyək. Simmetriya oxu nə deməkdir? Ona deyək ilk olaraq. Simmetriya oxu hər hansı bir fiqurda simmetriya oxu çəkilibsə, hər tərəfə bərabər miqdarda hissə qalmalıdır. Yəni qatlayarkən üst-üstə düşməlidir də deyə bilərsiniz. Cüz-cüdə bir-birinin əks olunması da deyə bilərsiniz. Çevrədə, çevrən istənilən qədər simmetriya oxu var. Çünki hansı tərəfindən tən mərkəzdən keçməklə simmetriya oxu çəksək, sonsuz sayda simmetriya oxu çəkə bilərsiniz. Eyni e, sonsuz sayda çünki diametr də var və qatladığıqda da üst-üstə düşdüyü üçün sonsuz sayda simmetriya oxu olur. Simmetriya üçün də belə bir qaydamız var idi ki, düzgün çoxbucaqlının tərəflərinin sayı qədər simmetriya oxu var. Kvadratın da 4 dənə simmetriya oxu var, çünki kvadrat düzgün çoxbucaqlıdır və 4 tərəfi olduğu üçün düzgün çoxbucaqlının da tərəflərinin sayı qədər simmetriya oxu olur. Deməli, kvadratın da simmetriya oxu var, cavab variantından ikisi də getdi. Parallelogram doğru cavabımız, onun üçün onu saxlayıram. Bərabər yanlı trapesiyanın yan tərəfləri bərabərdirsə, artıq yəni şərt bərabər yanlı trapesiya verilibsə, deməli bir dənə simmetriya oxu var. Doğru çəkmədik, tən yarı olsun. Çünki qatladıqda üst üstə düşməlidir. D variantı da gedir. Rompda da simmetriya oxu var. Çəkdikdə hər tərəfə bərabər miqdarda, yəni hər tərəf bərabər miqdarda qaldığı üçün qatladıqda da bir-birinin üstünə düşür deyə simmetriya oxu olur. Amma paralleqram qarşı tərəfləri bir-birinə bərabər olan dörd bucaqlıdır. Yəni baxın, ə, qarşı tərəfləri bir-birinə paralel olan üzü istə. Bərabər yox, paralel olan, bunu qeyd etmək istəyirəm. Çünki ola bilər ki, elə bir polioqram verər ki, tərəflər bir-birinə bərabər olmaz, qarşı tərəflər bir-birinə bərabər olmaz. Bu zaman da simmetri oxu keçirmək mümkün olmayacaq. Yəni polioqramın şərti qarşı tərəflərin bir-birinə paralel olmasıdır, bərabər yox. Bunun üçün cavab variantımız olur C bəndi. Növbəti suala davam eləyək. 36-ya baxırıq. Kvadratın daxilinə çevrə çəkilmişdir. Çevrənin radiusunun 5 mislinə 24 santimetr əlavə etsək kvadratın perimetrinə bərabər olar. Bir kvadrat çəkək və tərkibində də çevrə olsun. Tam yumuru formada çəkə bilməsək də, yəni aydın olur ki, kvadratın tərkibində bir çevrədir və bütün tərəflərindən keçməlidir. Çevrənin radiusu kvadrat kvadratın tərəfi çevrənin 2 radiusuna bərabər olur. Baxın, bu radius olaraq işarə eləsək, artıq kvadratın bir tərəfin tapdıqda görürük ki, 2 radiusa bərabər olur və ya hələ diametrə də bərabər deyə bilərik. Sadəcə məsələnin şərtində radiusdan getdiyi üçün elə kvadratın bir tərəfi, tərəfin a ilə işarə eləsək, a bərabər eləyir 2 radiusa. Çevrənin radiusunun 5 mislindən 24 əlavə etsək, çevrənin radiusunun 5 misli, yəni 5 erə 24 əlavə eləsək, üzərinə 24 gəlirik. 24 əlavə etsə kvadratın perimetrinə bərabər olar. Kvadratın bir tərəfi a-dırsa və bu da nə deməkdir? 2r-dir. Qeyd etmişdi. Elə şəklin üzərinə də yenidən qeyd edirəm. Əgər tərəfi 2r olan kvadratın perimetri nəçə olacaq? 4 vur 2r, yəni 8r. Çünki perimeter bütün tərəflərin cəmidir isə, 4 dənə tərəfi varsa, hər tərəfi 2r desə, ümumi olaraq perimeter olacaq 8r. Er. Və bu ifadədə bərabər eləyirik 8r-ə. Verilmiş şərtimizə əsasən biz tənlik qurduq ki, radiusun 5 misli deyilir deyə 5ə radiusu vurduq 5ə, 5r. Er. Üzərinə də 24 gəldi və bərabər elədik kvadratın perimeterinə, yəni 8r-ə. Həll etsək 3r = 24, r er də bərabərdir 8. Bu r nədir? Yəni radius oldu 8 sm. Kvadratın sahəsi istənilirsə, biz ilk olaraq kvadratın tərəfini tapa bilərik. Artıq radius varsa, kvadratın tərəfi də 2 radiusa bərabər olduğu üçün bir tərəfi oldu 16 sm. Sahə düsturunu yadımıza salsaq, kvadratın sahəsi a kvadratıdır. Belə deyə, iki tərəfin bir-birinə hasilidir. Burada da kvadratda tərəflər bir-birinə bərabər olduğu üçün a vurax a elə edir a kvadratı. Yəni 16-nın kvadratı eləyir 256 kvadrat santimetr. Sahə e, vahidlərindən də yadımıza saldıq ki, kvadrat santimetr. 36-da cavab oldu B bənd. 37-ci testə baxaq. Hal-hazırda saat 21:00 olarsa, 125 saat sonra saat neçə olacaq? Deməli, müəyyən saat sonra desə, bir sutkada neçə saat var? 24 saat. 125-i bölürük 24-ə. Bu eləyir 5 tam, qalıq da qalır 5 saat. Bu nə deməkdir? Yəni 5 gün tam bitir, əlavə olaraq da 5 saat da əlavə qalır. Əgər 5 gün tam bitirsə, belə deyə, hal-hazırda saat 21:00-dursa, 5 gün sonra saat nə olacaq? Yenə 21:00. O 10 gün sonra nə olar? Yenə 21:00. Yəni gün qədər, müəyyən gün qədər dəyişirsə, müəyyən saatqa qədər dəyişirsə saat olduğu kimi qalır. Amma qalıq qalan hissəyə isə həmin qalıq qalan hissəyə həss əsasən tapırıq. Əgər sonra deyirsə, 125 saat sonra deyirsə, 21:00-un üzərinə qalığı əlavə etmədik. Əvvəl deyirsə, verilmiş saatdan qalığı biz çıxmalıyıq. İndi sonra dediyi üçün 5 əlavə olunmalıdı. 21-dən sonra üzərinə 5 əlavə eləsə eləyir 02 00. Çünki 21-dən sonra qalıq 22 00. Gəlin bir-bir yazaraq gedək, tam aydın olsun. 22 00 1-ə 1 saat əlavə olundu. Növbəti 23 00 2-ci saat əlavə olundu. Elə saat 00 özü 3-cü saat 01 02-də gəldi oldu qalığımız 5-ci saatda. Yəni əlavə olduğumuz 5-ci saatda. Cavabımız olur A bəndi 02. 38-ci suala baxırıq. 4 heyvan və 6 şaftalının kütləsi 1375 qramdır. 6 heyvan və 4 şaftalının kütləsi 1 kq 425 qram olarsa, 4 heyvanın birlikdə kütləsi neçə qramdır? İlk olaraq heyvanın bir heyvanın ayrı ayrılıqda kütləsini bilmirik. Heyvanın bir heyvanın kütləsini x ilə işarə etsək, şaftanın da kütləsini y ilə işarə eləyək. Siz hansı məxlu ilə işarə edirsiz, eləyə bilərsiz. Həmin tənliyi ona əsasən qurmalısınız. 4 heyva dediyi üçün 4x + 6y = 1375 qram. 6 heyva deyirsə 6 * x + 4 şaftalı da 4y bərabərdir 1 kq 425 qram elə qram olaraq yazsaq 1 kq 1000 qramdır. Yəni eləyir 1425 qram. Çünki əvvəlki ifadəni də qramla verilib. Hesablama apararkən də eyni ifadə üzərində eyni vahidə çevirməliyik. 1 heyvanın kütləsi x idisə 4 heyv oldu 4x, 1 şaftalının kütləsi y idisə 6 şaftalı oldu 6y. Eyni qayda ilə ikinci tənliyi də həll etdi. Bu sistem tənliyini müxtəlif üsullarla həll edə bilərsiz. İstəsəniz, birinci ə, daha kiçik qiymət alınsın deyə, birincini məsələn 3-ə vurub, ikincini 2-yə vurub x-ləri bərabərləşdirə də bilərsiz. Mən birbaşa elə x-ə bərabər olsun deyə, yuxarını vururam 6-ya, aşağıını da vururam 4-ə. Bərabərləşdirsəcək 24x + 36y = 1375-i 6-ya vursaq, eləyəcək 8000 bir dəqiqə 8250 eləyəcək. İkinci ifadəni də 6x də 4-ə vursaq 24x üstə gəl 16y bərabərdir 1425-də 4-ə vuraq. Bu da eləyir 5700. Əgər hesablamada bir səhv etməmişiksə, indi bu ifadədə alt-alta çıxsaq görürük ki, x-lərin əmsalı eynidir. X-lər gedəcək. Olacaq 20y bərabərdir 8250-dən 5700-ü çıxaq ədir 2550. Y-ni tapdıq ki, y eləyər böləndikdə 127,5 etməlidir. Əgər kəsrlə ifadədə bir problem çək, həl, ə, problem olmursa, elə bu üsulla həll edə bilərsiz. Y-ni tapdıq 127,5. Gətirib y-nin yerinə burada qoysaz, 6 vuraq 127,5. Bu da eləyər 4x + 765 = 1375. Deyəcəm mən niyə daha böyük qiymətlərlə həll etdim? Çünki sonda bizdən 4 heyvanın kütləsi istənilir, deyə. Elə yani 4x istənilir. E, Tənliyimizdə elə birbaşa 4x-i artıq tapmış oluruq. Çünki e, y-nin yerinə həmin qiymət qoyduqda 4x qalır. 4x də bərabər eləyir 610-a. 1175-dən 765-i çıxdıqda eləyir 610. Elə birbaşa biz 4 heyvanın kütləsini tapmış olduq ki, 610 qram. Amma daha yenə qeyd edirəm ki, daha sadə formada üst hissəni 3-ə vuraraq, aşağıını 2-yə vuraraq həll edib, sadəcə bunda niyə sadə olmur? Ayıra-ayrılıqda x-i və y-i tapmalısınız. Sonra həmin o tapdığınız x-ə əsasən 4 heyvanın dediyi üçün 4-ə vurmalısınız ki, həmin qiyməti alasınız. 39-cu suala baxaq, ekranı təmizləyək. Tənliqi həll eləyək. 2 litr + 1 litr 325 ml. 1 litrimiz 1000 ml-dirsə, 2 litri ə, sadə açılmış formada 2000 yazsaq, 2000 + 1 litr 1000 milli olduğun üçün 2 litr 325 millil olur 1325 millil. Çünki biz hesablamə apararkən istər tənlik olsun, istər ifadə olsun, eyni vahidə gətirməliyik. Bunun üçün də elə milliyə çevirdiyik. Mörtəzədə vuraq 2 - x = 2003. Tənlik həll eləsək, bu elə 3325 mörtəzədəni vuraq 2 - x = 2003-ə 2-yə vurduqda eləyir 6650 - x = 2003. Tənliyimizdə x-i tapsaq, x = 6650-dən 2003-ü çıxdıqda eləyir 4647. 4647 nədir? Milli ilə tapmışdıq, milli qramla tapmışıq. B cavab variantımızda görürük ki, həm litrlə verilib, həm də millilitrlə verilib. Bunun üçün olur cavabımız 4 litr 647 millilitr. Çünki 1 litrimiz 1000 e, millidirsə, olur 4 litr 647 milli. Cavab olur C variantı. Sonuncu suala baxırıq. Sinifdə 25 şagird var. Onlardan 15-i qızdır. Təsadüfi seçilən bir şagirdin oğlan olması ehtimalını tapın. Ehtimal nə edib? Bizə lazım olan halların mümkün hallara, bütün hallara olan nisbəti idi. Bütün hallar nədir? Yəni sinifdə olan şagidlərin sayı. Əgər 25 şagirddən 15-i qızdırsa, neçəsi oğlan olur? 10-u oğlan olur. Oğlanların sayı 10, 10 şagirddir. Bizdən də oğlanlar, oğlan şagidlərin ehtimalı istənilirsə, Sürətdə oğlan şagirdlərinin sayı yazılır, məxrəcə isə ümumi şagirdlərin sayı yazılır. 25/10 əgər cavab variantınızda yoxdursa, ixtisar apara bilərsiniz, olur 5/2. Artıq ixtisar apardıqdan sonra cavab variantında gördük ki, 5/2 var. Yəni soruşulan istənilən oğlan Şagirdin oğlan olması ehtimalı deyilsə, sürətdə oğlanların sayı yazıldı. Məhzəcə isə ümmi şagitlərsə, əgər qız olmasa ehtimal deyilsə, sürətdə qızla qız şagitlərinsə, məhzəcə isə ümmi şagitlərin sayını taparaq ə, ixtisarlarda apara bilərsiz. Testimizin izahı bu qədər. Videonu bəyəndisə bəyənməyi və fikirlərinizi bizimlə bölüşməyi unutmayın. Növbəti videolarda görüşənədək.